Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir neçə gün öncə müğənni Əli Mirəliyevin efirdə şəxsi həyatı ilə bağlı bir sıra etiraflar edərək vaxtilə evli qadınla sevgili olduğunu deməsi böyük səs-küyə səbəb oldu. Bilirsiniz, əgər bir insanın özü ailəsi nümunəvidirsə, onun çıxıb efirdə bundan danışması normaldır. Bu düzgün təbliğatdır. Bəzi tamaşaçılar deyir ki, müğənnilər nə yerinə tökülsə, cəmaat da onu öyrənir. Birincisi, hər kəs öz atanasından nə isə öyrənsin. Müğənniyə gələndə isə əgər efirdə çıxıb danışırsa, qoy yaxşı şeylərdən danışsın. Əgər düzgün təbliğat aparıb söhbət edəcəksə etsin. Mən düşünürəm ki, tamaşaçıya maraqlı olmayan, onu qıcıqlandıran və gənclərin tərbiyəsində mənfi rolu ola biləcək söz söhbətlərin efirdə danışılması düzgün deyil. Bu şeylər ayıbdır. Biri çıxıb ərdavası edir, o deyir sponsorum, bu deyir mənim həcim, ərciyim saxlayanım. Bunlar heç kəsə lazım deyil. Müğənnisənsə çıx mahnını oxu. Səni kim saxlayır, kimin nəyisən, bu millətin nəyini lazımdır axı. Sən ifaçısan, çıx oxu, bitdi.